Gözəl yaxında sujet ardınca Bilal Əliyevin ifasında 7 qızdan biri gözəl mahnısını eşidirmək dinləyicilər və bu gözəllərin tərənnümü idi. Yer gəlmişkən hal-hazırda Bakıda saatlarımız 8:31-i göstərir və bugün dekabr ayının 3-üdür. Biz isə hal-hazırda bugünün təqviminə nəzər yetiririk. Təqvimdə bugün. Bəli, 3 dekabr tarixində gəlsərimi dinləyirsiniz. Həyatda elə adamlar var ki, 80 il, 100 il yaşayırlar və dünyadan köçəndən sonra 3-5 əziz xələfindən savayı təhsilindən tapılmıyor. Amma elə adamlar da var ki, vəfat xəbəri rayonları, iri yaşayış mədəqlərini yandırıb yaxır, yüzlərlə, minlərlə insanı hefsləndirib, kədərləndirib, hönkürdür və həmçinin hazırda da elə yaşayan insanlar var ki, onlar haqqında bugün də məlumat verilir, gələcək nəslin maariflənməsi üçün tarixə körpü salıb, təqvimə boylanırıq. Beləliklə, bugünün təqviminə nəzər yetiririk. Bugün dünyada Beynəlxalq Əlillər Günü kimi qeyd olunur. Dekabrın 3-ünün Əlillər Günü kimi qeyd olunması ilə bağlı qərar 1992-ci ildə BMT-nin baş məclisində qəbul edilib. Hər il bu tarixdə BMT-yə üzv ölkələrdə əlillərin cəmiyyətdəki mövqelərinin daha da möhkəmlənməsinə yönələn tədbirlər görülür. Hazırda dünyada 150 milyondan çox xüsusi qayğıya ehtiyacı olan əlil uşaq var. Azərbaycanda isə bugün 462.672 nəfər əlil var. Bunların müəyyən hissəsi əmək pensiyası, digər qismi isə sosial müavinətlə dolanır. 1910-cu ildə Parisdə yeni elektrik çırağı nümayiş etdirilib. Bu çıraq içərisində seyrək neon qazı doldurulmuş və iki naqil çəkilmiş borucuqdan ibarətdir. Sonradan neon lampaları adını alan bu çıraqlar reklamda əsas vasitəyə çevrildi. Həmin lampalardan mayak kimi də istifadə edilir. 1967-ci ildə Cənubi Afrikanın Cape Town şəhərindəki Rotskür xəstəxanasında doktor Christian Barnard ilk dəfə olaraq insan ürəyinin köçürülməsi sahəsində əməliyyat aparıb. Hazırda dünyada həmin tipli çoxsaylı əməliyyatlar həyata keçirilir. Məşhur İtalyan bəstəkarı Nino Rota 1911-ci ildə dünyaya gəlib. Onun yaradıcılığı daha çox dünya kino musiqisinin inkişafı ilə bağlıdır. Bəstəkar Fellini, Visconti, Coppola və başqa görkəmli kino rejissorların filmlərinə musiqi bəstələyib. Görkəmli Azərbaycan şairi Fələki Şirvani 1139-cu ildə Şamaxda anadan olub. Əsasən fars dilində şeirlər və qəzəllər yazıb. Şirvanşahlar sarayında ən nüfuzlu şairlərdən sayılıb. Fələki Şirvaninin Ehkam-ül-Nücum, yəni astrologiyaya dair mühakimələr adlı əsər yazdığı da məlumdur. Lakin həmin əsər dövrümüzə qədər gəlib çatmayıb. Sarayda böhtanlara məruz qalıb, bir müddət zindana salınıb. Bundan dərin mənəvi sarsıntı keçirən şair gənc yaşlarında vəfat edib. Görkəmli tarixçi və şərqşünas, akademik əməkdar elm xadimi, dövlət mükafatı laureatı Əbdülkərim Əlizadənin xatirə günüdür. O 1906-cı ildə doğulub, 1935-ci ildən elmi fəaliyyətə başlayıb. 1941-1963-cü illərdə Tarix İnstitutunda baş elmi işçi, direktor, Akademiyanın İctimai Elmlər Bölməsinin katibi, Şərqşünaslıq İnstitutunun direktor vəzifələrində çalışıb. Əbdülkərim Əlizadə əsasən Azərbaycanın və yaxın şərq ölkələrinin Səlcuqlar və Manqollar dövrü tarixinin tədqiqatçısı olub. Nizaminin Sibər xəzinəsi, Rəşidəddinin Cəmiyyət Təvarih, Məhəmməd İbn Hindüşah Naxçıvaninin Dəstur Əl-Katib, Fitəyn Əl-Məratib əsərlərinin elmi tənqidi mətnlərini də hazırlayıb. Əsərləri ingilis, alman, ərəb, türk, fars və sair dillərə tərcümə olunub. Təqvim rubrikasını davam etdirir. Tanınmış kimyaçı, akademik dövlət mükafatı laureatı, əməkdar elm xadimi Zülfüqar Zülfüqarov 1913-cü ildə doğulub. 1936-cı ildən Bakı Neft Emalı zavodlarında çalışıb. 1940-cı ildən Elmlər Akademiyasının Kimya İnstitutunda baş elmiçi və laboratoriya müdiri işləyib. 1971-ci ildən həmin institutun direktoru olub. Əsas elmi işləri alüminosilikatların mürəkkəb oksid tərkibli katalizatorların sintezi və tətbiqi sahəsində olub. Yüksək ixtisaslı kadrların hazırlanmasında böyük əmək sərf edib və təqvim rubrikasının son məlumatını diqqətinizə çatdırırıq. Tanınmış Qəzəlxan şair Ələkbər Şahid 1920-ci ildə anadan olub. Gənc yaşlarından yaradıcılığa başlayan Ələkbər Şahid əsasən qəzəl janrına müraciət edib. Əliyağa Vahidi özünə ustad bilib və onunla yaxın dost olub. 1999-cu ildə dünyasını dəyişib. Azərbaycan Radiosu 105 FM.
Bəli, Azərbaycan Radiosu 105 FM-də Gəlsərin proqramını dinləyirsiniz. Bir daha xatırladım ki, studiyada Zərifə Ağayəsinin qızı və İlkin Babayevdir. Həvanız necədir? Bunu soruşmaq əvvəli sizdən. Yaxşı, çox gözəl, hava gözəl. Buradakı abı hava gözəl. Söhbətlərimiz və rubrikalarımız ondan da gözəl. Odur ki, elə bu gözəlliyi bir yaxşı mahnıla davam etdirmək istəyirik. Ötən illərin ən gözəl mahnılarından biri Elmir Rəhmovanın ifasında İntizar mahnısı. O düzdür, mahnının adı intizar olsa da intizardan, ayrılıqdan uzaq durun. Səhər-səhər ola bilsin ki, kimlərinsə qəlbini belə qırmışsınız, onların könlünü alın, bu ailədinizdə ola bilər, həyat yoldaşınız ola bilər məsəl üçün. Amma xoş bir üz, xoş sima, ən azından gözəl təbəssüm hər şeyi bir kənara qoyub, onun sizə olan münasibətini tamamilə dəyişə bilər. İlkin sözün qüvvəti bir dəfə mən gözəl müğənnimiz, belə deyim də, çoxlarının qəbul elədiyi Gülyanağı verilişimizə dəvət etmişdim. Ona dedim ki, səhər-səhər sən dinləyicilərimizə nə arzu edirsən. Dedi ki, mən arzu eləyirəm ki, həyat yoldaşları öz xanımlarını oyadanda onun üçün Ceyranın mahnısını oxusunlar. Bax, bu özü də elə gözəl abu-hava yaradır insanlarda ki, onları xoş duyğularla, xoş sözlərlə səhər-səhər dindirir. Dinləyək gözəl mahnı. Böyük məmnuniyyətlə. Doğru.
verdiğim koru məhəbbətini. İndiki zamanında nəsə sevgilər, məhəbbətlər biraz cılızlaşıb, ucuzlaşıb sanki. O əvvəlki siz necə deyim, qədimdən gələn o ab-hava, o məhəbbət, sevgi hələ indiki zamanda nəsə yaşanmır mənə gəlir. Bilirsən, İlkin, bu insanların dünya görüşü ilə bağlıdır. Bu insanların bir qədər həyatın onlar üçün adiləşməsi ilə bağlıdır. Mən elə başa düşürəm ki, bu gənclər içərisində müxtəlif xarakterli insanlar var. O insanlar ki, həqiqətən insana dəyər verir. Həqiqətən həyatda nə varsa canlı onların hamısını dəyərləndirir. Gözəlliyi, məhəbbəti, onların ürəyində həmişə bu məhəbbət eşqi var və onlar bu məhəbbətə necə lazımdırsa qiymət verir. Bu sevgilərin azalmasının bir səbəbi də ola bilər ki, insanlarda bir-birinə qarşı inam, etibar azalıb. Yəni güvən hissi yoxdur, bir-birinə inam yoxdur. Ona görə də kimin sevməyi, əsl sevgili olmağı və ya da kimin həqiqətən sevməyini hiss eləmək mümkün deyil. Doğrudur, doğrudur. Çox təəssüf ki, bu var və getdikcə çoxalırdı. Amma mən arzu eləyərdim ki, haradasa ömrünün, belə deyim, orta yaşlarını yaşayan bir insan kimi gənclərimiz həmişə inamlı olsunlar. Çünki inam əsas şeydir. Bax, bir də görürsünüz ki, biz şadlıq evlərinə gedirik də, təzə ailə quran gəncləri görürük. Və bu gənclərə bəzən elə gözəl arzular diləyir ki, ağsaqqal insanlar. Elə bu yaxınlarda bir şadlıq evində mən toy məclisində oldum. Bütün subaylar üçün olsun. Bir ağsaqqal gözəl bir məsləhət verdi təzə ailə quranlara. Dedi ki, mən sizə saadət arzulayıram. Saadət fars sözüdür. Üç adət deməkdir. İnam, məhəbbət, güzəşt. Mən arzu eləyirəm ki, məhəbbətin içində bunların hər üçü cəmlənsin. Razıyam, çünki sevgi olan yerdə güzəşt olur. Yəni, sözləriniz məhəbbət və inam da təbii ki, özünə birləşdirir ki, həyat yoldaşına qarşı bu inam var. Amma əsas odur ki, o inamı sarsıtmayasınız. Əsas odur ki, hörmət nəcər, o inama qarşı bir gənə yanaşmayasınız. Ən azından sevdiyinizin gözünü, belə deyim ki, yaşlı eləməyəsiniz. Tamam, nəsə, biraz başqa ab-havaya kökləndik, amma hal-hazırda növbəti rubrikamıza keçirmək istəyirik. Yer gəlmişkən saat 8:45-i göstərir. Maraqlı xəbərlər. Bəli, maraqlı xəbərlər rubrikası və bu rubrikanı həmişə olduğu kimi Süleyman Xəlilovun təqdimatında eşidəcəyik. Rubrikamızda həmişə dünyada baş verən maraqlı qeyri-adi hərəkətlər, qeyri-adi hadisələr olur və bu hadisələr hansı ki, müvəqqəti bir həftəlik dünyanın və yaxud da ki, bir mətbuatın diqqət mərkəzində olur ki, onları işıqlandırırlar. Sırada da elə həmin o ab-havadan, o həmin o nəsildən olan xəbərlərimiz elədir, olacaq. Elə ilkin deyir ki, qulaq gündə bir söz eşitməsə kar olar. Razıyam. Eşidək maraqlı xəbərlər. Ən son yenilikləri Süleyman Xəlilov təqdim edəcək. Sonrasında isə Faiq Ağayev səslənəcək. Hiss etmə mahnısı ilə.
İngiltərədə aparılmış araşdırma nəticəsində məlum olub ki, kişilər evdən çıxmazdan əvvəl özlərini səhmana salarkən buna qadınlarla müqayisədə daha çox vaxt sərf edirlər. Travelodge otellər şəbəkəsinin sifarişi ilə aparılmış araşdırma zamanı kişilərin duşda çimmək, üzü təraş etmək, dərini yumşaltmaq, saçları daramaq və paltar seçmək kimi əməliyyatlara hər gün orta hesabla 81 dəqiqə sərf etdikləri məlum olub. Qadınlar isə vücud təmizliyi, saça qulluq, paltar seçimi və makyajı tamamlamaq üçün 75 dəqiqə sərf edirlər. Paltar seçimi kişilərin 13 dəqiqə, qadınların isə 10 dəqiqə vaxtını alır. Əlli yaşlı Britaniyalı piyanoçu Paul Barton qeyri-adi eksperiment keçirib. O, Taylandın paytaxtı Bangkokdan şimaldakı Kanchanaburi dağının ətəklərində kör fillər üçün piyanoda Beethovenin əsərlərini ifa edib. Barton bunu kör fillərə qulluq məqsədi ilə yaradılmış xeyriyyə təşkilatına ianə toplamaq məqsədi ilə etdiyini söyləyib. Arvadımla mən illərdir ki, kör fillərə qulluqla məşğuluq. Onlar insanı çox gözəl anlayan, ağıllı, həlim və müdrik heyvanlardır. Beethovenin musiqisinin də fillərə təsir etdiyini düşünürəm. Bunu piano ziyafətindən sonra Barton deyib. Amerika Birləşmiş Ştatlarındakı Utah Universitetinin fizikləri Valeria Molinero və Emily Moore hazırladıqları kompüter proqramının yardımıyla saf su molekullarının yalnız 48 dərəcədə kiçik kristallara çevrildiyini, suyun da yalnız bundan sonra donmağa başladığını sübut ediblər. Saf suyun donması üçün onun molekullarının ətrafında partikulların formalaşması gərəkdir. Fəqət saf suda heç bir kənar maddə olmadığından partikullar da məhz suyun molekullarından yaranır. Molinero bildirib ki, 48 dərəcədə 4 su molekulu bir molekulun ətrafına yığılaraq donmaq üçün gərəkdir. Kristalik qəfəs yaradır. Finlandiya və Amerika Birləşmiş Ştatları alimlərinin hazırladıqları kontakt linzaya yerləşdirilmiş bu sxemi artıq Terminator gözü adlandırırlar. Linzada kompüterdəki vizual informasiya birbaşa insan gözünə ötürülərək bəbəkdə displey yaradır. Unikal displeylə bağlı sınaqlar uğurla başa çatıb. İşıq diodlu və naqilsiz qidalanması olan displeyi Washington və Aalto Universitetinin alimləri hazırlayıblar. The Engineer bildirir ki, linzanın əsas komponentləri xüsusi hazırlanmış mikroışıq diodlu, enerjini saxlamaq üçün integral sxem, enerjini radiodalğalar formasında alan antena, metal interkonnektorlar və polimer linzadır. Bundan sonraki sınaqlarda alimlər linzaya mətn informasiyasını ötürmək niyyətindədir. Makyaj kariyeraya zərbədir. Tədqiqatçılar müəyyənləşdiriblər ki, hər üç müdirdən biri xanım işçilərinin həddindən çox makyajdan istifadə etdiyi qənaətindədir. Araşdırma rəhbərlikdəki bu düşüncənin həmin xanımların karyerasına mənfi təsir göstərdiyini üzə çıxarıb. İşçilərin ofisdə həddindən artıq rənglənmiş şəkildə işləmələrini məqsədə uyğun saymayan rəhbərlik, belə qadınların ətrafındakıların diqqətini cəlb etdiklərini və nəticədə işin keyfiyyətinə mənfi təsir göstərdiklərini düşünür. Avstriyada Alp dağlarının ətəklərindəki Amerikan təpələri, roller coaster dünyanın ən riskli və ən həyəcanlı enişi kimi tanınır. Avstriyanın Mieders bölgəsində tək reys üzərindəki roller coasterdə özünü sınamaq istəyənlər dağın təpəsindən üzü aşağı sürətlə enirlər. Bu əyləncənin başlanğıc nöqtəsinə yalnız asma lift kabinəsi ilə qalxmaq mümkündür. Əyləc sistemi də olan roller coasterlər uzun və çoxsaylı döngələri olan eniş yolunda macəra arayanlara həyəcanlı anlar yaşadır. Ekspertlərin fikrincə bu əyləncə dünyanın ən riskli, təhlükəli və maraqlı roller coasteridir. Azərbaycan Radiosu 105 FM. Yeah.
Azərbaycan Radiosu 105 FM. FM 105-də yayımlanan Azərbaycan Radiosunu eşidirsiniz. Hörmətli eşidənlər, hörmətli nəcərimiz və studiyada İlkin Babayev və Zərifə Ağa Hüseyin qızıdır. Biz nömrələrimizi xatırladıq. 497-51-83. Bir daha xatırladım. 497-51-83. Bu bizim canlı telefon bağlantımızdır. Eyni zamanda bizi siz dinləmə imkanınız var. FM 105-də təbii ki yayımlanır. Xəbərlər olacaq. Xəbərlərdən əvvəl hansı tezliklərdə bölgələrimizdə Milli Radionu eşidə bilərsiniz. Bu barədə məlumatı əldə edə biləcəksiniz. 3w.astv.az saytına daxil olursunuz və orada canlı yayın bölməsini eşidə bilərsiniz. Türksat 3AP2-nin birinci səs tezliyində Azərbaycan Radiosunu eşidirsiniz və bir də ki sosial şəbəkələrdə, Facebook sosial şəbəkəsində Azərbaycan Radiosu 105 FM səhifəsində canlı yayın bölməsini. Və bizə yazıblar hörmətli dinləyicilərimiz. Sevinc Məhərəmova bizim aktrisamız Naibə Allahverdiyeva salamlayıb bizi. Biz də salamlayırıq. Eyni zamanda Nigar xanım və Yetər. Təşəkkürümüzü bildiririk hər birinizə. Artıq birinci saatımızı yekunlaşdıracaq, Sərbi xanım. Bəli, yekunlaşdıraq. Birinci saatda söylədiklərimiz bu qədər. Saat tamamında ölkə və dünyada baş verən ən son xəbərləri xəbərin doğru ünvanından və peşəkarlardan eşidəcəksiniz. Biz isə xəbərlərdən sonra proqramımızı davam etdirəcək. Bir-birinə maraqlı rubrikalarımız və təbii ki, zövq qoşan mahnılarla dalğanı dəyişməyin.